Mügenni Ayaz Qasımov ATV'de yayımlanan Ulduzlu Yayım verilişinin qonağı olub. Biqaz axşam aza istinadən xəbər verir ki, çəkiliş ifaçının evində baş tutub. Verilişdə onun evindən müxtəlif kadrlar nümayiş etdirilib. Məlum olub ki, Qasımovun 3 mərtəbəli evi Mərdəkanda yerləşir. Kadrlarda evin həyətində yaşıllıqla əhatə olunan böyük hovuz da diqqət çəkib. Fotoları təqdim edirik.